Zaqatalıda tanınmış incəsənət ustalarının iştirakı ilə geniş konsert proqramı təşkil edilib. Mədəniyyət və Turizm Nazirliyinin regionlarda turizmin inkişafı layihəsi çərçivəsində təşkil edilən konsert proqramı xoş təəssüratlar yaşadıb. Respublikanın əməkdar artistləri Zöhrə Abdullayeva, Abbas Bağırov, Aşıq Samirə və sevilən müğənnilər Könül Kərimova, Aşıq Əli, Cabbar Musayev, Vüsal Hacıyev, Ayaz Qasımov, Yaşar Cəlilov, Əhməd Mustafayev və İlkin Hüseynovun ifaları alqışlarla qarşılanıb. Ulu Öndər Heydər Əliyevin adını daşıyan Mədəniyyət və İstirahat Parkında təşkil edilən konsert proqramı gecə saatlarına qədər davam edib. Layihə çərçivəsində regionlarda ilk dəfə Zaqatalıdan start götürən belə tədbirlərin yay mövsümü boyunca Azərbaycanın digər rayonlarında da tətbiq edilməsi planlaşdırılır. Konsert proqramlarının təşkil edilməsində əsas məqsəd turizmin inkişafına təkan verməkdir. 3 ay müddətində hər gün Heydər Parkında konsert proqramının keçirilməsi nəzərdə tutulub. Artıq bu layihəyə iyunun 1-dən başlanılıb və eyni zamanda Dədə Qorqud meydanında rayonun rəssamlarının xüsusi sərgisi təşkil olunubdur ki, bu da rayona gələn qonaqların həm istirahəti, həm də mədəni biliklərinin, mədəni səviyyəsinin deməli mühafizə olunması məqsədinə təşkil olunmuşdur. Konsertimiz birbaşa turizmin təbliği. Bura gələn əcnəbi qonaqların daha da cəlb eləməyi, Azərbaycanımıza cəlb eləməkdir. İnşallah necə ki Azərbaycanımızın bütün bölgələri gündən günə gözəlləşir. Zaqatalanda tanımaq olmur, çox gözəlləşib və insanların da o gülər üzü, mehriban üzü bizə bəs edir.